Salam, hörmətli kanal izləyicilərimiz. Xırdalan şəhərində dayanacağa yaxın yeni tikilmiş binada təmiri tamamlanmaq üzrə olan mənzillərimiz çıxıb satışa çox münasib qiymətə. Mənzildə son tamamlama işləri gedir. Deməli, qapılarla laminat qalıb. Onlar da vurulub alıcıya təhvil verilir. Klassik 2 otaqdan ibarət mənzildir. Sahəsi 53 kvadratdır, yataq otağıdır. Kombi xətti çəkilib, kupçalıdır, suyu, qazı, işıq, kanalizasiyası var. Qiyməti 45 min manatdır. Burada isə mətbəx yerləşir, belə geniş mətbəxi var. Döşəməsi metlaqdır. Mətbəxin qarşısında balkonudur. Ev alıcıya tam təmirli təhvil verilir. Binada cəmi 3 mənzil qalıb, hamısı satılıb. Burada isə qonaq otağıdır. Ümumi sahə 53 kvadratdır. Təkrar edirəm, döşəmənin laminatı və otağın qapıları qalıb. Ev tam hazırdır. Sahəsi 53 kvadrat, qiyməti 45 min. Burada sanitar qovşağı yerləşir. Ehtiyat su çəni qoyulub. Yəni, priborlar qoyulur, qapısı qoyulur. Tam hazır alıcıya təhvil verilir, kupçalı, qazlı binada. Xatırladım ki, məktəbə və dayanacağa yaxındır. Qiyməti 45 min manatdır. Hazır təmirli, klassik 2 otaqlı mənzil. Bura isə dəhlizidir. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.